Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada Anar Nəcəflidir. Bugün də ARB xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamışıq. Odur ki, qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına nəzər salın. Koronavirusdan ölənlərin sayı Çində 2600-ə, İranda 12-yə çatdı. Biləsuvar və Astara gömrüyü buraxılış məntəqələrində vəziyyət... Mən həkimə getmişdim. Bütün dezinfeksiya elədilər. Rəsmi qurumların açıqlaması. Aşkar edildi təqdirdə. Azərbaycanda koronavirusun aşkar edilməsi ilə bağlı səs yazıları yayıldı. Mərkəzi klinikaya 22 nəfər. Səhiyyə Nazirliyi yalandır, dedi. Səhv informasiyalardır. Əslində bu qurumlar mütəmadi olaraq çıxmalıdırlar televiziya ekranlarına. İnsanları yalanın dalınca aparan səbəblərdən danışacaq. Bir ay əvvəl 10 qəpiyə satılan tibbi maskaları indi 50 qəpiyə tapan sevinir. Neçədi maska? 50 qəpiyə. Apteklərdə qeybə çəkilən maskaların qiymət artımı ilə bağlı aidiyyəti qurum açıqlama verdi. Çindən gətirilməsinə qadağa qoyulan məhsulların Azərbaycan bazarında qiyməti qalxdı. Əlində olanda ki, satmağa biraz ləngidir ki, qiymətlər çox bağlaşacaq. Başının ən böyük ticarət mərkəzində Çin mallarının qiymətini göstərəcəyi. İndi isə daha ətraflı əziz tamaşaçılar. Prezident İlham Əliyev Azərbaycan idmançılarının 32-ci yay olimpiya oyunlarına və 16-cı yay paralimpiya oyunlarına hazırlığının və oyunlarda iştirakının təmin edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə İqor Panamaryov və Tahir Rzayev şöhrət ordenləri ilə İsrafil Qurbanov, Sabir İlyasov, 2-ci Artur Rəssadə isə 1-ci dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif ediliblər. Bugün saat 7 radələrində Ermənistan Silahlı Qüvvələrinin Nayəmbiryan rayonunun Koti kəndi yaxınlığında yerləşən bölmələrindən Qacaq rayonunun Quşayrım kəndi istiqamətindəki sərhəd döyüş məntəqəsinə diversiya cəhdinin qarşısı alınıb. Ciddi itkilər verməyə məcbur olan düşmənin bir zabit ağır yaralanıb, digər hərbi qulluqçu öldürülüb. Dövlət Sərhəd Xidmətinin məlumatına görə düşmənin diversiya qrupunun qumbaratan və digər iri çaplı silahların tətbiqi ilə baş verən təxribatın qarşısını alarkən sərhədçi əsgər İbrahim Vəliyev şəhid olub. Allahdan şəhidimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Münhen görüşündə Azərbaycan prezidenti ilə Ermənistan başnazir arasında təşkil olunan debatda dünya ictimaiyyəti rəsmi İrəvanın ifşa edilməsini, xüsusən də Paşinyanın özünü utanc vəziyyətə salmasının bir daha şahid oldu. Bunu jurnalistlərə açıqlamasında Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Şöbə müdiri bildirib ki, Paşinyanın ölkəsinə qayıtdıqdan sonra cəhfəng fikirlərini haqq qazandırmaq üçün uğursuz cəhdləri yalandan başqa bir şey deyil. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi və Dağlıq Qarabağ bölgəsində Azərbaycanlı icmasının təşkil etdiyi tədbirdə həmçinin müvafiq qətnamələrin icra edilmədiyi vurğulanıb. Ermənistanın münaqişənin həlli ilə əlaqədar irəli sürdüyü əsassız iradların və yalanların tamamilə ifşa olunmasının bir daha da şahidi olduq və Ermənistanın baş naziri bu, belə deyək, özünü biabırçı və utanc formada təqdimatından sonra indi Ermənistana qayıdaraq müxtəlif cəfəng fikirlərlə, tamamilə əsassız fikirlərlə özünə bəraət qazandırmağa çalışır və beynəlxalq ictimaiyyət bir daha da şahidi oldu ki, Ermənistanın münaqişə ilə əlaqədar baxışları tamamilə destruktiv xarakter daşıyır. Ermənistanın məqsədi işğala əsaslanan statskonu saxlamaqdan ibarətdir. Həmçinin də Ermənistanın iddia etdiyi bu tezislər yalandan başqa bir şey deyildir. Bu sözləri Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Ermənistanın baş naziri Nikol Paşinyanın Münhendəki debatla bağlı mətbuata açıqlamasına cavab olaraq dedi. Bildirdi ki, Paşinyanın heç bir ərazilərin qaytarılmasından söhbət gedə bilməz. Azərbaycan kimi Qarabağda SSRİ-dən müstəqillik əldə edib. Deməsi, onun Münhendəki biabırçılığa bəraət qazandırmaq cəhdidir. Ermənistanın Azərbaycana təcavüzündən də danışan Hikmət Hacıyevin sözlərinə görə, BMT Təhlükəsizlik Şurasının Azərbaycan ərazilərinin işğaldan azad edilməsi ilə bağlı qətnamələri icra edilənə qədər qüvvədədir. Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı çərçivəsində həllinin tərəfdarıdır ki, bu prinsiplərdə BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrində və Helsinki yekun haqqında da bir daha öz təsdiqini tapmışdır. Bu qətnamələrdə tələb olunan ən vacib məqam isə Ermənistan qoşunlarının Azərbaycan işğal olunmuş ərazilərindən qeyd şərtsiz və tam çıxarılmasıdır. Və bu qətnamələr icra olunmayana qədər onlar qüvvədədir. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqsayi isə regionun gələcəyinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllindən asılı olduğunu diqqətə çatdırdı.
Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üçün əsas məsələ Qarabağ icmaları arasında dialoqu, sabitliyi və sülhü möhkəmləndirməkdir. Regionun gələcəyi Dağlıq Qarabağ münaqişəsinin həllindən asılıdır. Xüsusilə də qaçqın və məcburi köçkün qadınlar bu prosesdə böyük rol oynamalıdırlar. İşğalçı ilə işğala məruz qalan tərəf arasında fərq qoyulmalıdır. Deyən Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova beynəlxalq təşkilatlara çağırış etdi. Artıq bu beynəlxalq təşkilatlar bunu dərk eləməlidir, başa düşməlidir. Çox vacib olardı ki, bütün qəbul olunan sənədlər artıq icra olsun. Yaxşı, bunlar niyə işlənir? Niyə Azərbaycana gələndə bunlar işlənir? Niyə? Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi və Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının təşkil etdiyi konfransda 80-ə yaxın ölkənin BMT-nin müvafiq qətnaməsi ilə bağlı milli fəaliyyət planı qəbul etdiyi vurğulandı. Eyni zamanda Azərbaycana da bu fəaliyyət planının qəbul edilməsi ilə bağlı çağırış edildi. Simnari Həmidqızı, Həmid Əhmədli, Ayrıb Xəbər. Azərbaycanda koronavirusun aşkar edilməsi ilə bağlı səs yazıları yayıldı. Mərkəzi klinikaya 22 nəfər. Səhiyyə Nazirliyi yalandır dedi. Səhv informasiyalardır. Əslində bu qurumlar mütəmadi olaraq çıxmalıdırlar televiziya ekranlarına. İnsanları yalanın dalınca aparan səbəblərdən danışacağıq. Çində koronavirusdan ölənlərin sayı 2592 nəfərə çatıb. Bu barədə ölkənin Dövlət Səhiyyə Komitəsi məlumat yayıb, bildirilir ki, bu günə də sağalanların sayı 24734 nəfərdir. Virusa yoluxanların sayı isə ümumilikdə 77150 nəfər təşkil edir. Son məlumatlara görə 3000-dən çox tibb işçisi koronavirus epidemiyasına yoluxub, virusa yoluxma daha 28 ölkədə qeydə alınıb. Həmin ölkələrdən biri də cənub qonşumuz İrandır. Bu ölkədə koronavirusdan ölənlərin sayı artıq 12-yə çatıb. İran Səhiyyə Nazirinin məlumatına görə bu ölkə virusla mübarizəyə 126 milyon dollar ayırıb. Lazım gəldiyi halda hökumətin bu məbləği artıra biləcəyi deyilir. 12 nəfər ölüb, 61 nəfər isə virusa yoluxub. 50-dən çox insanın ölməsi ilə bağlı şayələr tamamilə yanlışdır. Bunu xarici media yayıb. Əgər say şayədə deyilənin yarısı qədərdirsə, mən istifa verəcəm. İran koronavirusa cavab olaraq karantin tədbirləri həyata keçirməyəcək. Dünyanın bir sıra ölkəsi İranla əlaqələri dayandırıb. Pakistan, Əfqanistan, İraq İranla sərhəddəki məntəqələri bağlayıb. Analoji addımı Türkiyədə atıb. Eyni zamanda Gürcüstan, Ermənistan və İordaniyada İrana gediş-gəlişi dayandıran ölkələr arasındadır. Azərbaycanın İranla gömrük buraxılış məntəqələrindəki vəziyyəti yerində yoxlamaq üçün isə Prezident İlham Əliyevin tapşırığı ilə 7 qurumun rəhbər vəzifəli şəxsləri və mütəxəssislər Astara və Biləsuvar buraxılış məntəqələrində olublar. Əməkdaşlarımız hər iki məntəqədəki vəziyyəti araşdırıb, gəlin izləyək. Azərbaycan-İran sərhəddində yerləşən Astara gömrük sərhəd buraxılış məntəqəsində profilaktik tədbirlər gücləndirilib. Postlar tibbi ləvazimatlarla təmin olunub, sərnişin nəqliyyat və piyada xəttində stasionar termovizor qurğuları quraşdırılıb. Burada müfəttişlər 24 saat fəaliyyət göstərirlər. Bu aparatlar ziyarətçilər arasında hərarət yüksəkliyi müşahidə olunarsa, dərhal siqnal səsi ilə birbaşa Səhiyyə Nazirliyi, eləcə də təcili tibbi yardım xidmətinə məlumat verir. Mərkəzi Gömrük Hospitalının həkim briqadası 24 saatlik iş rejimində öz fəaliyyətlərini davam etdirirlər. Keçən hər bir sərnişinlər tam sürətdə tibbi müayinədən keçirilir və xəstəlik halları aşkar edildiyi təqdirdə onlar birbaşa stasionar müalicəyə göndərilir. Əgər sensorlu termometrlə ölçürük uzaqdan, əgər 37-dən yüksək temperatur olarsa, xəstə izolyasiya otağında təcrid olunur, sonra orada təkrarən civə termometri ilə hərarət ölçülür, boğaza baxılır, katral əlamətlər, soğukdəmə əlamətləri varsa, yəni şübhəli gördüyümüz pasiyentləri izolyatora saxlayıb, təcili yardım maşını ilə xəstəxanaya yola salırıq. Yoxladılar, heç bir problem olmadı. Mən İranda koronavirusa rast gəlmədim. Deyirlər, virus var, amma mən heç nə görməmişəm. Qonşu dövlətə səyahətə gedən vətəndaşlar sərhəddə həmçinin marifləndirilir və onlara epidemiyanın təhlükələri izah olunur. Söhbət zamanı başa salırıq ki, yayılmış epidemiyanın nə dərəcədə təhlükəlidir və insanlar da bizi başa düşürlər. Ta bağlanmaq üçün heç bir əsas yoxdur. Yəni,
həm İran İslam Respublikasından gələn vətəndaşlar, həm də Azərbaycan vətəndaşlarının keçidi tam sürətdə təmin olunur. Biləsuvar və Astara gömrük buraxılış məntəqəsində də gücləndirilmiş iş rejimi davam edir. Burada da İrana gedən şəxslərə ehtiyatlı olmaları, qoruyucu maskalardan istifadə etmələri tövsiyə olunur. Təbrizə getmişdim. Orada da qabarlayıcı tədbirlər görülür. Hamı maskadadır. Deyirlər, bir-bir üzrə görüşməyin. Ondan sonra əl üzü tez-tez yuyun. Tapşırıq verdilər ki, virusla əlaqədar heç nə gətirmək olmaz. Yeyinti, meyvə, heç bir şey gətirmək olmaz. Sərhəddəki vəziyyətə nəzarəti yerində görmək üçün Prezident İlham Əliyevin tapşırığı ilə Dövlət Sərhəd Xidməti, Dövlət Gömrük Komitəsi, Daxili İşlər, Fövqəladə Hallar, Səhiyyə Nazirliyinin Dövlət Təhlükəsizliyi Xidməti, Qida Təhlükəsizliyi Agentliyinin rəhbər vəzifəli şəxsləri və mütəxəssislər Astara və Biləsuvar buraxılış məntəqələrinə gediblər. Səfər çərçivəsində buraxılış məntəqələrində həyata keçirilən qabaqlayıcı tədbirlərin gücləndirilməsi, şübhə yaranan şəxslərin vaxtında aşkarlanması və tibbi təxliyəsi üzrə hazırlığın vəziyyəti nəzərdən keçirilib. Məlumata görə, əvvəllər gün ərzində Azərbaycan-İran sərhəddindən 8000-ə yaxın insan keçirdisə, hazırda bu göstərici 70% azalıb. Aynur Əliyeva, Eyyub Məmmədov, Elviz Nəsirli, ARB Xəbər. Əziz tamaşaçılar, bugün səhər saatlarında Kliniki Tibbi Mərkəzinin yoluxucu xəstəliklər şöbəsinə 2 nəfər yerləşdirilib. Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin birgə məlumatına görə onlar 25 yaşlı Azərbaycan və 22 yaşlı İran vətəndaşlarıdır. Həmin şəxslər İranın xəstəlik alovlanmayan ərazilərindən gəliblər. Ölkəyə daxil olan zaman hərarətləri normadan bir az yüksək olub. Yoluxucu xəstəliklər şöbəsindən verilən məlumata görə hazırda hər iki şəxsin bədəninin hərarəti normaya uyğundur. Səhhətlərində problem yoxdur. Həkim müşahidələri davam edir. Deyirəm, bu taclı virus da əməlli başlı dünyanı sarıb barmağına. Hər kəs də düşüb panikaya. Baxmayaraq ki, hər il istər Çinin özündə olsun, istər ABŞ-da olsun, istər elə ölkəmizdə olsun, buna oxşar viruslardan o dünyaya köçənlər az deyil. Hətta deyilənə görə, ötən ABŞ-da pnevmoniyadan 25000-ə yaxın insan dünyasını dəyişib, amma bundan heç kim panikaya yaratmayıb. Çində isə 20-30 nəfər ölən kimi aləm dəydi bir-birinə. Pnevmoniya niyə dedim? Çünki koronavirusda pnevmoniyanın bir növüdür. Sadəcə ona qeyri-adi bir ad fikirləşib atıblar ortaya. İndi də bizdə aləm söz nəsil mənasını dəyib bir-birinə. Nə var, nə var? Qonşu İranda bu virustan bir neçə nəfər ölüb. Düzdür. Pnevmoniya da qorxuldu. Düzgün qidalanmamaq, sağlamlığına fikir verməmək nəticəsində bu virusa yoluxanların ölüm riski böyükdür. Bu yüzdən qidaya, sağlamlığa, ən əsası gigiyenaya diqqət yetirmək vacibdir. Qaydım əsas məsələ ki, deməli, həmişə olduğu kimi bu cür situasiyalardan bəzi insanlar bilərəkdən təşviş yaratmağa çalışır. Hətta sosial şəbəkələrdə koronavirusun Azərbaycana yayılması ilə bağlı müxtəlif səs yazıları paylaşılır. Amma ataların da yaxşı bir sözü var, od olmayan yerdə tüstü çıxmaz. Bəs görək, bu tüstünü çıxananların harası yanır ki, onsuz da bu virus barədə kifayət qədər məlumatı olmayan cəmaatı daha da vahiməyə salır. Mərkəzi klinikaya 22 nəfər koronavirus gəlibdi. Bu səs yazısı 2 gündür Azərbaycanda rayon-rayon, ev-ev gəzib insanları təşvişə salan, yuxularına haram qatan informasiyadan yaxud dezinformasiyadan bir parçadır. Yenə də qeyri-rəsmi məlumatlara görə həmin səsin sahibi hüquq mühafizə orqanlarına açıqlamasında zarafat etmək istədiyini deyib. Bəs bu boyda zarafatı edəcək cəsarəti insan hardan tapa bilər? Xanım həqiqətən mi zarafatçı olmaq istəyib, yoxsa çatdırmağa çalışdığı informasiyanın yaxud dezinformasiyanın məsuliyyəti İndən can qurtarmağın ən yaxşı üsulu kimi ağlına bu ideyə gəlib, deyə bilmərik. Amma hər halda bu xanım tək deyil. Virus soğuka gəlibə, Cəlilabadda qırğındır, xəstəxanaları boşal deyirlər. İnternetlər yazır ki, güya ki, var. 90%-i səhv məlumatlardır. Anamın bəcəbdən göndəriblər ki, virus var. Bəs bu göndərənlər kimlərdir? Bəlkə insanların qeyri-rəsmi məlumatlara inanmasına səbəb rəsmi məlumatların qənaətbəxş səviyyədə olmamasıdır. Bizdə fövqəladə bir komissiya yaradılmalıdır. Bu komissiya dövlətin müvafiq strukturlara cəlb olunmalıdır. Əslində bu qurumlar mütəmadi olaraq çıxmalıdırlar, televiziya ekranlarına əhaliyə məlumat verməlidirlər, əhaliyi maarifləndirməlidirlər. Çünki belə olmayan halda insanlar arasında panika, şayələr, bu söhbətlər baş alıb gedir. Sosial şəbəkələrdə deyilənlərə Səhiyyə Nazirliyi və digər tibbi qurumların reaksiyası isə bundan ibarətdir ki, bunlar hamısı yalandır. Yayılan səs yazıları və digər məlumatlar həqiqətə əks etdirmir.
Səhv informasiyalardır. Yəni bizim Azərbaycanda bu dəqiqənin özündə koronavirusla bağlı heç bir elə bir xəstələnmə halı qeydə alınmayıb. Ay deyirlər ki, xəstəlik var, nə bilim, harda var, harda yox. Ola bilər ki, həmin klinikalarda xəstə olsun, amma koronavirusla xəstə deyillər. O koronavirus xəstələri olsa belə, o bizim ağciyər xəstəlikləri üstündə xüsusi palatalar ayrılıb, orada müalicə üçün şərait yaradılıb, lazımı orada aparılacaq müalicələr. Başqa heç yerdə. Sosial şəbəkələrdə yayılan məlumatlarla bağlı Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi də açıqlama verib. Qurum saxta xəbərlərə etibar etməməyi, xəbərləri yalnız rəsmi qurumlardan və qurumun sosial şəbəkələrdəki səhifələrindən oxumağı məsləhət görüb. Səbinə Qurban, Bəxtiyar Nəsirli, ARB Xəbər. Bir ay əvvəl 10 qəpiyə satılan tibbi maskaları indi 50 qəpiyə tapan sevinir. Neçədir maska? 50 qəpiyə. Yox, foto yoxdur. Apteklərdə qeybə çəkilən maskaların qiymət artımı ilə bağlı AGT qurum açıqlama verdi. Deyirəm, bir fürsət axtarırlar, ondan istifadə etsinlər. Az sonra bu anonsunu verdiyimiz xəbərə keçid alacaq, hələlik isə buraxılışımız davam edir. Mərkəz Seçki Komissiyası bugün keçilən iclasda müxtəlif seçki dairələrinə olan daha 6 seçki məntəqəsinin nəticəsini ləğv edib, qərar qanun pozuntusuna dair daxil olan müraciətlər və sosial şəbəkələrdə yayılan görüntülər əsasında qəbul edilib. Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahov qanun pozuntusuna yol verən və bülletenləri korlayan komissiya üzvlərini cəzalandırılacağına deyib. Sədr onda qeyd edib ki, daxil olan görüntülərdə namizədlərin bəzilərinin süni qarışıqlıq yaratdıqları da məlum olub. Hayküyü yaradıb, yəni, hansısa bir məqsədlə içəridə nə bilim bir xaotik vəziyyəti yaradıb, sonra onu təqdim etməklə heç bir nəticə əldə olunmur. Ona görə o enerjini ilə sakitcə oturub, o pozuntulara yönəltsə, onları əks etdirib bizə çatdırsa, biz onsuz özümüz bir bəhanə axtarırıq. Bunlar başa düşməlidir bizim vətəndaşlar ki, aşağı seçki komissiyalarına biz əlaqə saxlayanda onlar bizə deyirlər, axı bizim yerimizə siz olsanız yəqin ki, elə heç nə cür özünüz aparardınız. Azərgold 2020-ci ildə 55,2000 unsiya qızıl və 103,7000 unsiya gümüş realizə etməyə planlaşdırır. Ötən il şirkət 59,2000 unsiya qızıl və 110,9000 unsiya gümüş hasil edib. Azərgold İdarə Heyətinin sədri Zakir İbrahimov bildirib ki, bu il üzrə qızıl və gümüş hasilatı ən azı satışların proqnozu səviyyəsində nəzərdə tutulur. Sədr koronavirus epidemiyasının səbəb olduğu qızılın qiymətindəki artım məsələsinə də toxunub, bildirib ki, bahalaşma şirkətin gəlirlərinin artmasına şərait yaradır. Qızılın satışından 141,9 milyon manat, gümüşün satışından isə 3 milyon manatdan çox gəlir əldə edilib və ümumilikdə ölkə iqtisadiyyatına 145 milyon manat məbləğində vəsait daxil olub. Bir çox xarici beynəlxalq maliyyə şirkətlərinin və bankların proqnozlarına nəzərə alaraq biz də 20-ci ilin büdcəsini formalaşdıranda müxtəlif qiyməti nəzərə tutmuşuq və hal-hazır ki, qiymətdən aşağıdır və sözsüz ki, qiymətin artımı cəmiyyət üçün yeni mənfəətin formalaşdırılması deməkdir. Qayıdaq bu taclı virus xəbərlərimizə. Koronavirus təhlükəsi ilə və digər infeksiyalardan qorunmaq üçün Bakı Dizinfeksiya Mərkəzi bugünə qədər 600-dən çox məktəbə qədər təhsil müəssisəsi və orta ümumi təhsil məktəblərində dizinfeksiya işləri aparıb. Bundan əlavə 30-dan çox məscid və 2 sinagogda da analoji tədbirlər görülüb. Mərkəzin direktoru Coşqun Qurbanov bildirib ki, Səhiyyə Nazirinin əmrinə əsasən dizinfeksiya briqadaları həmin müəssisələrə ezam olunur və prosesə başlanılır. Dizinfeksiya tədbirləri zamanı məktəb və bağçalarda müəllimlər, uşaqlar təxliyə olunur. Bir saat ərzində xüsusi avadanlıqlarla tədbir aparılır. Sanitar qovşaqları, dəhlizləri, sinif otaqları, bufet və s. yerlər ciddi şəkildə dizinfeksiya olunur. Yarım saatdan sonra bütün otaqlar havalandırılır və otaqlarda olan bütün əşyalar yaş təsmalla silinir. Maska yoxdur. Bir çox apteklərdə hal-hazırda bu mənzərəni, daha doğrusu bu yazını görə bilərsiniz. Niyə? Çünki bəzi işbazlar yaman fürsətçildir. Elə bir an gözləyirlər ki, ondan istifadə edib, onsuz da od qiymətinə satdıqları nəyinsə qiymətini artırsınlar. Elə bizim insanlarda da əslində azı yoxdur. Desən ki, dünyanın sonunda qaçıb mağazalardan bütün şamları alacaqlar. Elə bir dünya dağılsa özləri ilə o dünyaya şam aparacaqlar.
İndi də bu taclı virus bir bəla olub keçib sözün hər bir mənasında cəmadın başına. İnsanlar tökülüşüb apteklərə tibbi maska və spirt almağa. Təbii ki, bu zaman bizim fürsətçil biznesmenlərimiz, dırnaq arası biznesmenlərimiz əllərinə yağlı bir tikə düşüb. 10 qəpiklik maskanı az qala 10 dəfə bahasına satırlar, onu da tapsan. Bəziləri piştaxtaların altında gizlədir ki, qoy qiymət bir az da artsın, sonra sataram. Nəysə, deyirəm bizə heç virus falan lazım deyil, elə belə bir-birimizin axırına çıxarıq. Cəmat tükə düşüb, qanımızda var. Tibbi ağız maskalarının qiymətini araşdırmaq üçün üst tutduq paytaxt ərazisində fəaliyyət göstərən apteklərə. Mənzərə isə heç də ürək açan olmadı. Bəzi apteklərdə maskanın qiyməti hətta 5 dəfəyə kimi artırılıb. Maska var. Neçədir maska? 50 qəpik. Toplan istəyir. 10 qəpik. 10 qəpik. 50 qəpik. Depoda 43 qəpik olur. Yox, depoda yoxdur. Depoda bayağı var, yaşa mən maska yoxdur. Sağ ol, maska var. Yoxdur. Neçədir maska? 50 qəpik. Bəli, paytaxt apteklərində vəziyyət belədir. Apteklərin böyük əksəriyyətində tibbi maska yoxdur. Olan yerlərdə isə qiymət od tutub yanır. Əczaçılar isə apteklərdə maskaların olmamasının səbəbini belə izah edir. Sadə maskalar əvvəl 10 qəpiyə satılardı. İndi bahalaşdırdılar, biz onlardan almırıq. Limitlə satırıq ki, hamıya satsın. Məsələn, bir ailədə görürsə, 3-4 dənə uşaq olur, onu bilib 4 verir, məsələn, uşaqların sayına görə. 10 qəpiydi bizdə, əlbəttə, amma canının şikayətləri var, bəziləri satmalı, bəziləri 30 qəpiyə, 40 qəpiyə də satılır, o insaf deyil, də, məsələn, aldınız, 8 qəpiyə aldın, 10 qəpiyə satdın, bəsiliyir, yəni. Tibbi maskaların qiymətinin bahalaşmasına İqtisadiyyat Nazirliyindən də münasibət bildirilib. Qurumdan ayrı bir xəbərə verilən məlumatda deyilir ki, Azərbaycana tibbi maskalar xarici ölkələrdən idxal olunur. Bu ölkələrdə qiymət artımı Azərbaycanda da tibbi maskaların pərakəndə satış qiymətinə təsir edib. Bununla belə, istehlak bazarında baş verən qiymət dəyişiklikləri ilə bağlı İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən müvafiq araşdırmalar aparılır və qiymətlərdə süni artım müəyyən edildiyi halda qanunvericiliyə uyğun tədbirlər görüləcək. Açıqlamadan da belə başa düşmək olur ki, tibbi maskaların qiymətindəki 5 dəfəyə edək bahalaşma süni artım deyil. Vüsal Lalayev, Röyal Muğanoğlu, ARB Xəbər. Çindən gətirilməsinə qadağa qoyulan məhsulların Azərbaycan bazarında qiyməti qalxdı. Əlində olanda ki, satmağa biraz ləngidir ki, qiymətlər çox bağlaşacaq. Başının ən böyük ticarət mərkəzində Çin mallarının qiymətini göstərəcəyi. Bugündən təhsilli digər dildə aparılan məktəbə hazırlıq qruplarına cəlb olunan uşaqların birinci siniflərə qəbulu üçün müsahibələr başlanılır. Təhsil Nazirliyinin məlumatına görə qəbul həmin dildə şifahi nitq bacarığını qiymətləndirən müsahibələrin nəticəsi əsasında həyata keçiriləcək. Müsahibələri martın 3-ünə də yerli təhsil idarəetmə orqanları təşkil edəcək. Bakıda və Abşeron yarımadasının sabah gün ərzində güclü şimal-qərb küləyinin əsəcəyi gözlənilir. Milli Hidrometeorologiya Departamentinin məlumatına görə bölgələrdə də hava şəraitinin qısa müddətə qeyri-sabit keçəcəyi, arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Bəzi şimal və şərq rayonlarında intensiv olacağı ehtimalı var. Mülayim qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclü olacaq. Elə az əvvəl dediyim kimi bu koronadır, yoxsa tacdır, nədir? Bax, onun virusuna bənzər viruslar çoxdur və hər il minlərlə insanı o dünyalıq edir. Lakin bu qədər təşviş yaratmır ki, nədənsə bu viruslar. İndi qəşəng bir ad fikirləşib atıblar Çinin canına, aləmə də car çəkiblər ki, amandı qoymayın, dəhşətli virus peyda olub. Əslində, virus etdiyini etdi, Çinin iqtisadiyyatını çöktürdü. Bir çox ölkələr Çinlə sərhədləri, hava əlaqəsinin ticari münasibətləri müvəqqəti dondurdu. Bax, bu həm həmin ölkələrdə Çin məhsulların qiymətinin artımına, həm də iqtisadiyyatı sözünün hər bir mənasında alt-üst etdi. Bəs görəsən, Çindən idxal olunan məhsullara qadağa qoyan Azərbaycanın bazarlarında vəziyyət necədir? Bax, bunu əməkdaşımız Gündüz Vaqifoğlu araşdırıb. Yolumuzu paytaxtın ən böyük ticarət mərkəzlərindən biri olan Sədərəkdən saldıq. İstənilən növ məhsulun tapıldığı bu bazarda Çin məhsullarının qiymətini xeyli artmış gördük. Elektronika malları, oyuncaq və geyimlər ən çox bağlaşan məhsullardır. Mən aldığım yerlərdə mal qıtlıqdır. Əlində olanda ki, satmağa biraz ləngidir ki, bəlkə qiymət daha bağlaşar, daha bağlı qiymətə satar.
Yəni süni şəkildə istifadə edənlər də var. Bahalaşma var. Var, 5 də var, 12 də var, 13 də var. Məsələn fərq var. Daha da bahalıdır. Hətta çerəstür bahalıdır. Məsələn 10 manatlıq mal 40-50 manata çevirəşəm ki, qalxacaq. Türkiyədən gələn mallar vardı, onların da qiymətində dəyişiklik vardı. Çindən gəlmədiyinə görə artıq Türkiyədən gələnlərdə də bəli, bəli. Alıcılar da deyir ki, qiymət artımı artıq bir neçə həftədir özünü göstərir. Qiymətlər necədir? Aa, bahadır. Yəni nə qədər baha fərq var yəni deyirsiniz? Çox. Hansı mallarda əsasən bahalaşma? Əsasən kişi geyimlərində. Bəzi satıcılar hətta deyir ki, Çindən daha əvvəl gətirilən məhsulların böyük bir qismi hələ açılmayıb. Yəni həmin mallar satışa çıxarılmadığından indiki artıma, bahalaşma demək olmaz. Hazırki gələn mallar ümumiyyətlə tələbatı ödəyir yoxsa yox yəni? Bəli, hal-hazırda ödəyir. Hal-hazırda yəni öz mallarımız var, anbarlarımızda mallarımız var, zapas mallar var. Yəni hələ ki təmin eləyə bilirik. Yaya qədər bu problemi biz öz tezarətimizi eləyə biləcəyik. Yaydan sonra, yəni təbii ki, mal gəlməsə, qiymətlər çox bahalaşacaq. Qeyd edək ki, ötən ilin dekabrında Çindən məhsul ixalı 10% təşkil edibsə, yanvarda bu rəqəm təxminən 16% olub. Bu ay tətbiq olunan ixala qadağa isə yəqin ki, bahalaşmanı bir qədər də artıracaq. Gündüz Vaqifoğlu, Qadir Əliyev, ARB Xəbər. Gəncə, əla endirim və hədiyyə dolu bayram əhval ruhiyyəli kontakt home masallı mağazasının açılışı kiçikdən böyüyə hər kəsin marağına səbəb olub. 3 mərtəbəli mağazanın 1-ci mərtəbəsində dünya brendlərinə aid rəqəmsal texnikanın, böyük və kiçik məişət texnikasının geniş çeşidi müştərilərə təqdim olunub. 2-ci və 3-cü mərtəbəsi isə bütünlükdə mebel və tekstil şöbəsi üçün ayrılıb. Burada istənilən zövqə, məkana və büdcəyə uyğun mebellərin böyük çeşidi müştərilərin ixtiyarındadır. Regionda loft üslubunda yeni bir mağazadır, çox gözəl mağazadır. Bol çeşid və rahat seçim imkanlarından əlavə həm də müştərilər üçün yaxşı alış-veriş şərtləri biz təqdim edirik. Həm elektronika, həm də mebel və tekstil çeşidi ilə bol masallı mağazası Cənub regionunun bu konseptdə ən unikal mağazasıdır. Bundan başqa hər kəs martın 9-una dək məhz masallı mağazasının açılışına özəl 50% dək endirim aksiyasından, həmçinin bütün məhsullara ilkin ödənişsiz faizsiz 24 aya dək hissə hissə ödəniş kampaniyasından faydalana bilər. Qeyd edək ki, bütün məhsullar 3 ilə dək rəsmi istehsalçı zəmanəti ilə təqdim olunur. Ötəndə Azərbaycanı yeni bağlantı erasına hazırlamağa vəd edən Azercell Telekom 2019-cu ildə ən son texnoloji yenilikləri ölkəyə gətirməklə yanaşı 4,5 milyondan çox abunəçinin seçimi və bazarda 49% pay sahibi kimi bu sektorda birinciliyini qorudu. Uzun illərdə Azərbaycanın qeyri-neft sektorunun ən iri vergi ödəyicisi olan Azercell 2019-cu ildə 112 milyon manat, 23 il ərzində isə 1 milyard 845 milyon manat vergilərdə daxil olmaqla dövlət büdcəsinə ödənişlər edib. Bütün bunlar Azercell-in hesabat konfransında səsləndirilib. Azercell Telekom ötən il Azərbaycanda telekommunikasiyanın inkişafına 94 milyon yarım ABŞ dollarından çox, ümumilikdə isə 1 milyard 621 milyon ABŞ dollarından artıq sərmayə yatırıb. Həmçinin ötən il Azercell sosial layihələrə 253 min dollar məbləğində vəsait xərcləyib. Fəaliyyət göstərdiyi 23 il ərzində isə bu göstərici 19 milyon dolları keçib. Ötən il Azercell-in telekommunikasiya sahəsində qazandığı uğurlara gəlincə, şirkət 2019-cu ildə bir çox layihələrə imza atıb. İl boyunca 4G şəbəkəsini genişləndirərək 4G şəbəkəsinin coğrafi əhatəsinin 366%, əhali əhatəsinin 120% artımına nail oldu. Ötən il regionda ilk dəfə olaraq biz Azərbaycana ən yeni texnologiya olan 5G-ni gətirmişik. Hal-hazırda Fəvvarələr meydanı və ona yaxın olan Nizami küçəsinin bir hissəsi 5G şəbəkəsi ilə əhatə olunub və bundan sonra da müştərilərimizin məmnuniyyətini artırmaq məqsədi ilə yeni texnologiyaları ölkəmizdə gətirməyə davam edəcəyik. İl boyunca rəqəmsal məhsullar portfelini zənginləşdirən Azercell Telekom mətbuat konfransında yeni mobil ödəmə xidmətinin təqdimatında keçirdi. Artıq Azercell abunəçiləri nömrə vasitəsilə kommunal xidmətlər, kabel, TV, internet, telefon rabitə xidmətlərini, eləcə də elektron imza xidmətinin ödənişini həyata keçirə bilərlər. Azercellin fərqli istiqamətlərdə fəaliyyəti həm də beynəlxalq qurumların diqqətini cəlb edib və şirkətə nüfuzlu mükafatlar qazandırıb. Bax belə əziz tamaşaçılar, şükür olsun ki, burada koronavirus olmasa da koronavirusla bağlı bir çox xəbərlər təqdim etdik bugünkü xəbər buraxılışımıza. Təbii ki, sabah bu virusla bağlı hansı xəbərlər olacağını
sabahki buraxılışda izləyə biləcəksiniz. Mən isə sizinlə təbii sabah qədər sağollaşıram. Sabah eyni vaxtda xəbərin dəyişməz umudunda sağ-salamat olsam yenidən görüşəcəyik. Sağ olun, salamat qalın, bizi izləməyə davam edin.